Bura Abşeronun Məhəmmədi kəndindəki Qaradağlı məhəllə qəbiranlığı ərazisində ovdanın yeridir. 200 ilə yaxın tarixi olan bu ovdan 5 ay əvvəl Məhəmmədi kəndin sakinləri tərəfindən aşkar olunub. Ovdandan həm içməli su mənbəyi, həm də tez xarab olan ərzaq məhsullarını saxlamaq üçün sərin yer kimi istifadə olunub. Kənddəki 3 tağdan ibarət ovdanda ilin əvvəlində qazıntı işləri aparılıb. Biz bunun ikinci tağına çatmışıq. Birinci tağı oradadır, ikinci tağı buradadır. Ve bundan o tərəfə də bir tağ mövcuddur. Ve həmin tağa gedən yol isə hələ ki açılmayıb. Hələ torpaq dolu şəkildə qalıb. Və artıq buradan suyun nəmişliyini hiss eləyirik. Və biraz da getdikdən sonra yəqin ki, biz ümid edirik ki, bu ovdanın o su olmuş hissəsi üzə çıxə bilər. 74 yaşım var. Burada özümüz də görmüşük bu ovdanı. Bizdən qabaq burada kəndimizdə su olmağına görə, bu ovdan hərəkətdə olan kimi bizim kəndimizdə də olub. Bizim kənddə buradan bizdən qabaq sudan istifadə ediblər. Keçən il uşaqlar deyirlər ki, burada ovdan var, dim var. Gəldim, mən də göstərdim bunlara. Uşaqlar, cavanlar, cavan kadrlarımız qazadılar, bunu bərpa elədilər. Ölkə ərazisində 6308 tarixi mədəniyyət abidəsi dövlət tərəfindən qorunan daşınmaz tarix mədəniyyət abidələri reyestrinə daxildir. Hazır ki, siyahıya salınmayan tarix, memarlıq və arxeoloji obyektlərin yeni aşkarlanan abidə qismində qeydiyyata alınması istiqamətində monitorinqlər aparılır. Məhəmmədli qəsəbəsində yerləşən həmin ovdanın vətəndaşlar tərəfindən aşkar edilməsi və bununla bağlı dövlət xidmətinə müraciət edilib, həmin tarixi abidənin də yeni aşkar edilmiş abidələrin siyahısına əlavə edilməsi üçün müvafiq işlər artıq başlanacaqdır. Son dövrlər aparılan monitorinqin nəticəsində 1400-dən artıq tarixi abidə yeni aşkarlanan abidə qismində qeydiyyata alınıb. Fidan Babayeva, Zahur Dadaşov, Nuran Ələkbərli, Günel Habilqızı, ASTV Xəbər.